Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məhsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində 404 baxda, bax qarşıda gördüyünüz belə bir həyət evi satılır. Qiyməti 63 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda mən baxçasını göstərirəm. Baxçasında 6 ədəd ağac növ var. Gördüyünüz kimi 4 tərəfdən kubiklə hörülüb. İndi isə bax buradan başlayıram. Deməli, burada bax belə bir əldamı var. Böyükdür, bucürdür. Sənədi ilkin sənəddir. Eyni zamanda arxivarayışı var. Bura isə bu zonadır. İstilisimi piti minutqadır. İnsanmamına keçirəm. Deməli, bax, bu sənədi mən gördükdən sonra belə başa düşdüm ki, bura razivalkadır, bura isə hamamıdır, bu cürdür, 2 tonluq su bakı var. Yəni, həmin sənəd çox, belə deyim, yaxşı sənəddir. Yəni, kimin konkretni bu ev sahibinin öz adınadır. Bütün sənədlər var. Bax, həmin, deməli, bu həyət evində olan ilkin sənəd ilə bəlkə də mümkündür, yəni konkretini çıxarış almaq. Çünki orada plüslər çoxdur, bunu hal-hazırda mən deyə bilmərəm. Bax, belə bu cür dedim. Bura isə deməli, birinci mərtəbədə, yaxud badvalı kimi başa düşmək olar, bir zal, zal böyükdür, 5-8-ədir, otaqlar bu cürdür. Yenə təkrar edirəm, zal eyni zamanda birinci mərtəbədə demək mümkündür. Deməli, bu həyət evi Gəncə şəhərində, Seviş qəsəbəsində, eyni zamanda Məhsəti qəsəbəsində 11 nümrəli marşrutun son dayanacağına çox yaxın bir ərazidir. Burası ikinci otaqdır. Bundan başqa, deməli, 20A qlamından gələn bu həyət evinin 20 metrliyinə işləyir. Yenidən, deməli, bax, dedim, yəqin ki, burada da bir otaq var hal-hazırda. Orada, deməli, əşyalar yerləşir. 4 tonluq su baseynisi var, yenidən baxsasını göstərirəm. Burası navesinin alt hissəsidir. Navesi həqiqətən navesinin alt hissəsi böyükdür. Bundan başqa, bax, velosiped yerləşən yerdə, deməli, küçəyə baxan obyekt yeridir, düzdür, hal-hazırda işləmir. Ancaq mən gördüm ki, orada hətta qapısı, aynası var, bax, bu cürdür. İndi isə ikinci mərtəbənin, eyni zamanda birinci mərtəbədə demək mümkündür. Zalını göstərirəm. Zalın uzunluğu 8-in yarıma, eni isə 5 metrdir, 2 otaq, 1 zaldır. Otaqlar da həqiqətən böyükdür, təmirlidir. Qiymətin 63 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, otaqlardan birini sizə göstərdim. İndi isə ən böyük otağı göstərirəm. Mənə gəlir ki, otaq bu otaqdan böyükdür. Bax, bu cürdür. Qiymətin, yenə təkrar edirəm, 63 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə mətbəğidir. Mətbəği 4-ün 4-ədir. Bax, bu cürdür. Polunu görmək mümkündür. Yəni, taxtadır, başqa material deyil. Yenidən otaqları necə yerləşməni sizə göstərdim. Bax, belə. Sizlərə uğurlar.